Çəkirəm. Və plakatı qaytarırıq yerinə basdırmağa. Dünən xəbər vermişdik ki, Xızı rayonunun icra başçısının göstərişi ilə yol kənarında ucaldılmış şəhidimizin plakatının sökülməsi şəhid analarının etirazına səbəb olub. Artıq bugün şəhidimizin plakatı rayon sakinləri tərəfindən yenidən bərpa olunub. Yerinə qoyulacaq. Oğlanın plakatı yerdə qala bilməz. Nə olursa mümkün deyil. Qızıya gələnə kimi bəlkə də 100 dənə plakat gördük. Nə bilim, alt ağacın plakatlarının, istirahat plakatlarının, Teksunun plakatının, müğənnilərin plakatının. Bir dənə gidin. Plakatı bunlara sox gəldi. Sox gəlmədi. Yerinə aparım qoyduq. Hə. Yerinə qoyulacaq. Yerinə qoyulacaq o plakat. Özüm. Çəkirəm də, çəkirəm aparım siz. Apar. İki dənə plakat idi. Biri qoyuldu. Bu da ikinci verdiyim natiq. Bəli, qardaş. Hə. Heç bir şəhid, yəni sizdə bütün xalq şəhidlərinizdə. Saxlayıram. Allah ilə qozlu var eləsin. Plakat qaydır öz yerinə, söküldüyü yerə və təzəndən də yerinə basır. Bunu heç kimi sökə bilməz. Hər şey atırlar dövlət başçısının üstünə ki, dövlət başçısının göstərişidir. Dövlət başçısının göstərişidirsə, biz ikinci dəfə nəyə sən icazə verdin plakatı yerinə qoymağa? İcazə deyib dövlət başçısının göstərişidir, dəqiqədir. İcazə nə deyiriz? Hər şey atırlar dövlət başçısının üstünə. Heç bir şəhidimiz yersizdir. Cənab Ali Baş komandan bütün şəhidlərimizin arxasındadır. Ailəsinin, özünün, bütün qazilərin arxasındadır. Heç bir şəhidlərimiz ölməsiz geriyəmiz. Bəli.